Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Azərbaycanda trenajor zalında faciə. Məşhur idmançı öldü. Foto Biləsuvar rayonunda trenajor zalında ölüm hadisəsi baş verib. Interpress az xəbər verir ki, hadisə Biləsuvar şəhərində fəaliyyət göstərən idman zalında olub. Belə ki, bura məşqə gələn Biləsuvar şəhər sakini Əhmədov Azər Həsənoğlu trenajorda məşq edərkən qəfildən dünyasını dəyişib, onun ürək tutmadan vəfat etdiyi deyilir. Qeyd edək ki, 1973-cü il təvəllüdlü Azər Əhmədov rayonda idmançı kimi tanınır. Gənc yaşlarından karate idman növü ilə məşğul olub. Bir neçə dəfə Respublika çempionluğunu əldə edib. İranda və Ukraynada keçirilən beynəlxalq yarışlarda kubok qaliblərindən olub. Məşqçi müəllim kimi çalışıb. Birinci Qarabağ müharibəsi veteranı olan Əhmədov son illər başqa sahədə çalışsa da mütəmadi idmanla məşğul olurdu. Faktla bağlı araşdırma aparılır.